Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Ürəyim dözmədi, dedim bir dənə video çəkim. Sadəcə bu da qısa video olacaq. Deməli bu nə barədədir, mən sizə deyim. Əsas olaraq deməli bundan sonra kriptolar hansı həddə kimi düşə bilər məsələsidir. Sadəcə olaraq biraz başqa formatda yanaşmışam. Ümid edirəm ki bəyənəcəksiniz bunu. Deməli biz bilirik ki TradingView'da fərqli-fərqli alətlər var və deməli bu alətlərdən biri də market cap göstərən alətlərdir. Bilirsiniz ki total var, bütün kriptoların total market cap'i, total 2 var demişəm bunu, Bitcoin exclude, yəni bütün kriptoların market cap'i, bazar dəyəri şey çıxmaq, Bitcoin'e çıxmaq şərti ilə total 3 var, Bitcoin və Ethereum çıxmaq şərti ilə uzun sözün qısası. İki alət var ki, hansı ki biz bugün istifadə edəcəyik onu. Biri Bitcoin'dir. Baxın, Bitcoin yazanda yani market cap'dan söhbət gedir. Burada çoxlu alətlər çıxır, görürsünüz. Birinci features'ı, ikinci də market cap'dir. Yəni burada seçəndə Bitcoin bıtıcı yazıb enter basmayın. Enter bassanız, məsəl üçün deyək ki, birinci hansı son onu götürəcək. Bildiniz mi? Ona görə bitici yazan, BTC yazandan sonra, bıtıcı yazandan sonra. Əllə düşün, kripto market cap götürün. Option belə. Bu Bitcoin'un market kapitalizasiyasıdır. Baxırıq ki, bunun maksimum dəyəri olub, bilirsiniz ki, qızıl trilyon. Trilyon olandan sonra dünya təşvişə düşdü ki, yəni yox, bu belə şey ola bilməz, bunun belini qırmaq lazımdır. Baxın, 1 trilyondan sonra bunu bədbaxt elədilər, 373 milyard dollar indi. Yəni 70% düşüb, 60 neçə faiz düşüb. İndi biz nəyə demək istəyirik? Digər alət var, bunu da yəni ki, bilirsiniz, others. Mən bundan istifadə eləmişəm. Others isə nədir? Top 10 kriptonu çıxın. Top 10'da hansılardır? Bilirsiniz, BNB'dir, XRP'dir, Bitcoin'dir, Ethereum'dir, ADA'dır falan. O 10 dənən çıxmaq şərti ilə total 125 kriptonun bazar dəyəri, bazar kapitalizasiyası, amma top 10'u çıxmaq şərti ilə. Yəni, sırf altcoinlərin, belə deyə. Yəni, Ethereum da altcoin'dir, mən razıyam. Prosto nəhəng altcoinları çıxmaq şərti ilə sırf altcoinların market kapitalizasiyası. Baxın, bu da maksimum olub. Harada baxa bilərsiniz? Noyabr aylarında olub. Baxa bilərsiniz, baxın. Noyabr ayları, ondan sonra isə görün, hansı həddə olub noyabrda. 483 milyard, indi isə cəmi 114 milyard olub. Xatırladım ki, laf əvvəllər çox aşağı olub bunun dəyəri. Yəni, hətta 1-2 milyard da olan vaxtlar da olub. Nəysə, hə, olub. Deməli belə, indi biz burada nə edəcəyik? Burada biz nə edəcəyik? Biz nisbəti bilmək istəyirik ki, biraz fərqli tərəfdən yanaşıram mən. İndi biz nə edirik? Biz deməli Bitcoin'un market cap'ini götürürük. 2 dəfə altı basırıq, düşür kripto market cap, 2.BTC yazıldı. Bu Bitcoin'un market cap'idir, bazar kapitalizasiyasıdır. Bunu bölürük others'a. Others. Others'a 2 dənədir, görürsünüz burada. Others'da deyil var, dominantlıq lazım deyil. Others'ın özü. Üstünə kliklədik ki, axırda alındı bu düstur. Bitcoin'un market cap'i bölüsün others. Enter basırıq və bizim qarşımıza belə bir qrafik çıxır. Çox maraqlı bir qrafikdir. Gələn mən o digər tərəfdə də bunu edeyim. Okey. Və qoyaq biz aylıq qrafika. Aylıq qrafika qoyaq. Baxın, indi hal-hazırdakı rəqəm necədir? 3.28. Bu bilirsiniz nə deməkdir? Bu deməkdir ki, Bitcoin'un market cap'i nə qədərdir? Baxın, Bitcoin'un market cap'i görsünüz, 373 milyarddır. Hə? 373 milyard bölünsün others'a. Others nə qədərdir? 114 milyard. 373 milyard bölünsün 114 milyard, gəlib çıxır 3.28. Yəni bu nisbətidir. Bitcoin'un market cap'inin others'ın market cap'inə olan nisbəti. Burada yaranan siqnal, baxın burada məndə müəyyən həddlər var. Gəlin mən o həddləri deyim ki, hansı həddlərə kimi gedə bilər. Gəlin bu lapı xəttlə qoyaq. Birinci hədd, indi hal-hazırda 3.28-dir. Baxın diqqətlə görürsünüz, 3.28. Bu hədd var harda? 4.1-də. Bu rəngin qarı ilə ki, siz rahat görəsiz. Daha sonra bu hədd var məndə 5.22-də. Daha sonra var 6.52-də və böyük bir gəplə var 22-də. 22, 21, 22. Bunu da qoyaq 2 həftəlik time frame ki, rahat görə bilək o xəttləri. Siz lap həftəliyə qoyaq sizin üçün. Hə, həftəliyə qoyaq, bunda da artıq aşağı.
Masallah öyle aşağı geçe kulturunu görsənsin. Deməli hansı hətlərdədir? Bunlar niyə qiyməti yoxa çıxıb? Bir dəmən 100% burada yığışdırmışam ona görə. Style high price label yığışdırmışam. Sonra bir dəmən bunları əlavə edeyim tez. Nəyə görə yığışdırmışam bilmirəm. Düz qoymuşam bu 652. Hə düz. Bu da 22. Price label'ları qoyun. Rəqəmləri görürsünüz yəqin ki yazmağa ehtiyac yoxdur. İndi Bitcoin'in dominantlığını qayda aylık grafika. Aylık grafik de baxın. Bu aylık grafikdir. Yəni Bitcoin'in azırsa olan nisbəti ilə Bitcoin'in dominantlığı kimi gedir hardasa. Hardasa ama tam olarak da o deyil. Yəni 22 həddi, 21 həddini inanmıram. Bu niyə inanmıram? Niyə inanmıram? Çünki Bitcoin'in market cap'i indi nə qədərdir? Gəlin yazaq. Bitcoin'in market cap'i bir dəqiqə. Gəlin belə eləyək. Gəlin ikinci sayfa açıq. Bunu da sadə eləyək. Bunu da gətirək bura. Aha. Bitcoin'in market cap'i burada interval yox. Bitcoin'in market cap'i hal-hazırda 373 milyardır. Baxın bu burada görə bilərsiniz ki 300 milyard bunu da yığışdıraq. Aha, rahat olsun. Sö, bu da maslayım. Ya bunu da maslayıb ayaq ki yaxşı olsun. Hə. Deməli Bitcoin'in market cap'i 373 milyardır. Deyək ki Bitcoin'in market cap'i biz prognoz eləyək ki mənim prognozum haradır? Prognozda var 262 milyard. Yəni bu hardasa 262 milyard. Bura qoyum. Və bunların gəl buna qoyaq weekly grafika. Okay. Ben deyirəm ki, yəni yaxın həd, bundan sonraki həd baxın. Buranı qırarsa indi 373 milyard. Bu çıxacaq 262 milyarda. İndi siz təsəvvür edin ki, bu 262 milyarda düşsə, bu 262 milyarda düşsə və deyək ki, deməli qaytaraq dala. Deyək ki, bu nə 4.1 həddini götürək. Nə də 6.50 həddini. Deyək ki, orta həddi. 5.22-ni götürək. Baxın, 262 buradır. Bunu da price label qoyaq. Kim görək ki, 261, 262. Gəlin kalkulator açaq. Və niyə? Bu nədir? Bitcoin'in azırsa nisbəti. Deməli, biz deyirik ki, 261 milyarda kimi geriləyəcək. Mən deyirəm, mənim prognozum budur. Ən az, ən yaxın həddi. 262 milyard bölünsün. Nə 4.1-i götürürəm, nə 6.52-ni, 5.22-ni götürürəm. Orta prognoz. 50 milyard. Bu nə deməkdir 50 milyard? Bu o deməkdir ki, Bitcoin market cap'i 262 milyard bölünsün, others 50 milyard olsa. Avtomatik olaraq bu Bitcoin'in others olan nisbəti 5.22 bənd səviyyəsi kimi, faiz səviyyəsi kimi qalxacaq. İndi baxaq ki, others rəqəm nə çıxdı? 50, okey? 262-ni böldüyü 5.22, 50 milyard çıxdı. İndi görək, others hardadır? İndi others 114 milyarddadır. 114 milyardda. Yəni, top 10 kriptonun market cap'in çıxmaq şərti ilə yerdə qalan 125 kriptonun bütün bazar dəyəri 114 milyarddır. Və biz hesabladıq ki, Bitcoin ən yaxın həddinə, yəni 14 milyar, 13 milyar düşsə, Bitcoin market kapitalizasiyası olacaq 262 milyard. Və 262 milyarddan bu qrafika, soldakı qrafika görə, azırs 50 milyard olmalıdır. İndi hardadır? 114 milyarddır. 50 milyard görün hardadır. Yəni, açırıq azırsı. Azırs hardasa, hə, azırs hardasa, əgər bu bura kimi qalxarsa, 114 milyarddan 50 milyarda kimi düşəcək. Baxın, sizə 50 milyard balaca gəlməsin. Yəni, 50 milyard o deməkdir ki, indiki qiymətlərindən ən azı 50-60% aşağı düşəcək. 50-60%. Top kriptolara baxsaq, məsələn, top kriptoya baxdıq, məsələn, tam ki onu çıxmaq şərti ilə Litecoin-dir, Uniswap-dir, bilsəniz burada şərt o deyil ki, hamısı 50% düşəcək. Ortalama 50% düşəcək. Yəni zənn edirəm birə görə 30% düşdü. Ripple topandadır. Məsəl üçün deyək ki, Link
ne bileyim 30% düştü, 20% düştü. Galanlı güç. Yani demek istedim ki altcoin'lerin ikinci soyqırım olacak. İkinci soyqırım. Yani Others'ı götürsək, bakın Others. Bak burada konkret olarak görsənir de. Baba bu altcoin'ların soyqırımı hansı şamdır? Bakın gör, bu həftəli şamdır. Bak bu. Zoom edeyim sizin için. Bakın. Bak bu Others'ın həftəli grafikidir. Bir daha bu həftələrə baxın. Aprelin 4'ü. Nən başlayaraq. Görün ne kadar? 1, 2, 3, 4, 5, 6. Görün hara kimi. Bir tane yaşlı şam yoxdur. Bir tane buna baxın. Periyoda baxın. Aprelin 4'ündən hər həftə düz iyunun 13'ünə kimi. 2 ay hər həftə və katastrofik həftə 9 may həftəsi, mayın əvvəlki həftəsi burada altcoinlerin 20-30% əriyə əriyə gedir. Yadınızdadırsa, yəni əriyə əriyə gedir. Daha sonra nə baş verdi? Daha sonra deməli toparlanma baş verdi. Biraz onu heç. Yəni sözümü ona gətirirəm ki, bu alətdə hələ Bitcoin'in others olan nisbətini götürmüşəm mən. Və deyim burada da yazım. Others. Və hələ mən 6,52 zat səviyyələrinə getməmişəm. Ha. Və mən hələ 21'i demirəm. Mən 21'de adını çəkməyi belə istəmirəm. İnanmıram da, yəni bura getməyə inanmıram faktik olaraq. Amma 6,52 de inandırıcı rəqəmdir. Və biz ən əsası Bitcoin'in gəlin Bitcoin seçək. Bitcoin'in 13.000 səviyyəsini götürdüm ha mən burada. Mən burada Bitcoin'in 8.000 səviyyəsini götürmədim ha. Yəni mən dedim ki, yazığım gəldi. Yəni 13 minləri götürdüm ki, yəni inanmıram da buradan düşsün. Mən bunu götürdüm, bax bunu. Mən 8000-i götürmədim. Mən 8000-i götürmədim. Gəlin 8000-i götürək. Düşsün bura 8000-ə. Bu nə qədər düşmək eləyir? Bitcoin'in indi market deməli 19000-ə 8000-ə düşməyi hardasa 50% götürək də, yaxşı. 55% götürək. Okey, 55% düşmək, 60% düşmək. İndi Bitcoin'in market cap'i nə qədərdir? 373 milyard. Okey, 373 milyard. Deyək ki, 373 milyardı 50%-ni hesablayaq. 373-ü bölək biraz, bölək 2-yə. 186 milyard və bundan biraz aşağı götürək. 170 milyard götürək. Yəni deyək ki, Bitcoin düşəcək 170 milyarda. Haradasa baba bu hissəyə, baba bu hissəyə. Baba bu hissələrə düşəcək. Bitcoin'in 8-9 min qiyməti, Bitcoin'in market cap'inin 170 milyard, 180 milyardı götürək. Və deyək ki, bu 6,52 kimi qalxacaq. Bu rəqəm vapşe katastrofadır. Baxın, 170 milyard götürək. 175 götürək, yaxşı. Məsələn, 50% götürək. Ya da 170 götürək. Niyə görə 175 götürürük ki? Və 170 götürək. Və deyək ki, bu 6,52 kimi qalxdı. Bölünsün 6,52. Others'ın market cap'i 26 milyard. İndi nə qədər də Others'ın market cap'i? 114 milyard. Və biz hesabladık 26 milyard. Yəni bundan sonra 75% düşmək. Bundan sonra. Yəni dedim bunu da hesablayaq özümüz belə, yəni rəqəmlə hesablayaq görək nə hansı həddlərə kimi çıxacaq. Amma yenə də deyirəm ümumilikdə vəziyyət o qədər yaxşı deyil. Yəni doların indeks dəyəri çox güman ki bunun belini qıracaq. Və bir daha bundan əvvəlki videomda demişəm, burada da demək istəyirəm. Nə bayda, nə bayda, nə belə, 4 saatda bayaq, nə bayda. Biraz qalxışlara aldanasız. Baxın, bu qalxışlara aldanasız nə bayda. Çox güman ki, bilmirəm, qalxıb düşəcək yoxsa birbaşa, amma ən azından qırılma olmalıdır. Və bir dənə də bir şey deyim. Burada others nöqtə. Others-ın belə Bitcoin-ə tərsinə eləyək. Burada belə bir siqnal yarab, onu da deyim mən sizə. Həftəlikdədir deyəsən, ya da aylıqdadır. Baxın bura. Burada daha yaxşı görsən. Bu inverted version-ıdır. Burada görsən 0,3 yazıb. Yəni alırsı bölürük Bitcoin'a. Burada baxa, grafikdən baxa bilərsiniz, görsənir grafikdən ki baxın, maddi ağzı açılıb RSI-ın və ciddi şəkildə burada siqnal var. Çox güman ki mən burada da yazım bunu.
invert elədim də, bayaq ki invert elədim. Belə invert eləmək proqnoz eləmək daha rahatdır. Və çox güman ki, bu ay düşməyə görsənir. Bu ay. Oktyabr aylıq qrafiklə çox güman ki, oktyabr, noyabr ikisi düşüş ayı olacaq. Hələ bu Others'ın Bitcoin'a qarşı düşməyidir. Bitcoin özü də düşərsə, Others 2 qat düşəcək. Bunu da deyim, biləsiz. Yəni bir sözlə, burada siz deməli, head and shoulders deyirlər, eliotçiklər. Həminki figur da əmələ gəlib, onlara desəz ki, burada nə əmələ gəlib, ona deyəcək ki, head, baxın, head, bu da çiyinlər. Kəllə və çiyin gedir az üçün. Head and shoulders. Bu iki dən çiyindir, bu çiyindir, bu da çiyindir, bu başdır. Yəni, head and shoulders əmələ gəlib və bu ən azı məntiqə görə burada nə qədər qalxıbsa, o qədər düşməlidir. Gəlib düşməlidir bu. Bura kimi. Bu da nə qədər eləyir? Məsələn, deyək ki 70%. Bayaq dedi ya, Bitcoin'in 9000'e düşməyi və others bitiz hazırsan 6.22 səviyyəsə kimi qalxmağı altcoin'ların 72%. Və bundan sonra mən deyirəm, əgər Bitcoin düşsə, altcoin'lar indiki səviyyələrindən də çox güman ki, aşağı gedəcək. Götürə məsəl üçün, Ethereum 1224 indi. Deyək ki, tam ki, 50%-60% düşsə belə $400-500 qiyməti eləyir. Bu qədər. Bunu sizə məlumatlandırmaq istədim. Hər birinizə uğurlar.